Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xalq artisti Azərbaycan Milli Konservatoriyasının professoru Mənsum İbrahimov vəzifəyə təyin olunub. Ölkə az xəbər verir ki, o Azərbaycan Milli Konservatoriyası muğam, xanəndə, kafedrasının müdiri vəzifəsinə təyin olunub. Qeyd edək ki, daha əvvəl sözü gedən kafedranın müdiri xalq artisti Arif Babayev olub. Qurumdan ölkə azın sorğusuna cavab olaraq bildirilib ki, A. Babayev təqaüdə göndərilib. M. İbrahimovun təyinatından sonra konservatoriyanın saytında ə kafedralar ə bölməsində yenilik olmayıb.